Bəli, Bədrov Pəhlivan Elman oğlu. Neçə sinifdə oxuyursunuz? 9. Tam. 9. Özün haqqında məlumat? Mən Bədrov Pəhlivan Elman oğlu. Füzuli rayon 1 saylı tam orta məktəbin 9-cu sinifində oxuyuram. Bəli, Füzuli rayon 1 saylı tam orta məktəbinin qabaqcıl və çalışqan şagirdlərindən birisiniz. Müəllimləriniz haqqında nə deyə bilərsiniz? Sinif rəhbərim Zeynal Vaxtas. Özünüz haqqında məlumat? Mən Bədrov Pəhlivan Elman oğlu. Füzuli rayon 1 tam orta məktəbin 9-cu sinifində oxuyuram. 2012-ci ildə ilk dəfə məktəbə girəndə mənə qələm tutmağa bir öncülük müəllimi öyrədib. Özünüz haqqında məlumat. Məktəb haqqında bizə nə deyə bilərsiniz? 2012-ci ildə ilk dəfə məktəbə girəndə mənə qələm tutmağa Cülxar müəllimi öyrədib. Və hal-hazırcı müəllimim Zeynal Atlas olub və mənim üçün çox əziyyət çəkiblər ikisi də. Bəli, Gülxar müəllimənin, Atlas müəllimənin sizin üstünüzdə böyük əziyyəti olub. Müəllimlərlə yanaşı ən çox əziyyətimizi də ata-ana çəkir. Ata-ana bizi böyüdür, boya başa çatdırır, müəllimlərimizə əmanət edir, müəllimlərimiz də bizə təhsil tərbiyə verir və bizi gələcəyə vətəndaş kimi hazırlayır. Siz gələcəkdə hansı peşənin sahibi olmaq istəyirsiniz? Mən inşallah polis olmaq istəyirəm. Polis olmaq. Lap yaxşı. Polis olub bizim elə bil ki, vətəndaşlarımızın keşiyində duracaqsınız, bizi qoruyacaqsınız. Atan haqqında nə deyə bilərsən? Atam Bədrov Elman, qəşəm oldu. Anam... Atan haqqında nə deyə bilərsən? Mənim atam Bədrov Elman, qəşəm oldu. Sözü işləyir hal-hazırda. Lap yaxşı. Biz də çox şad olduq ki, sizin kimi ailənin qonağı olduq, sizləri tanıdıq. Anan haqqında nə deyə bilərsiniz? Anam həm də o Hicranə, mehman qızı, müəllimə işləyib bu hal-hazırda. Lap yaxşı, çox sevindik, çox şad olduq. Adını anan valideynlərin pəhləvan qoydu. Özün də bildiyimiz kimi idmanla məşğulsun. Hansı idman növü ilə məşğul olursunuz? Mən qaydası döyüşüm məşğul olam və müəllimim buradan vilayət müəllimdir, vilayət qulayıb. O, mənim üçün əziyyət çox olub. Hansı yarışlarda iştirak edib və nailiyyətlərin, uğurların var edə? Mən bir çox yarışlarda iştirak edəmişəm və belə nailiyyətlərim də belə qəşə olub. Axırıncı səfər mən masazırda olmuşam, masazırda. Ölkə üzrə, ölkədən kənarda da? Yox, ölkədən kənarda. Ölkəmizi inşallah daha böyük-böyük uğurlarla bütün ölkələrdə, bütün dünyada tanıdasan, bayrağımızı ucaq eləsən. Pəhlivan, bildiyiniz kimi hər birimizin bu il, 2020-ci ildə sevindik, 27 illik torpaqlarımız işğal altından azad oldu. Bir vətəndaş kimi, bir gələcəyin salda əsgəri kimi siz hansı sözləri, hansı o sevinci bizimlə bölüşün? Mən buradan Cənab Prezident İlham Əliyevə özlərinin təşəkkürünü bildirəm ki, bizim 27 illik həsrəti son qoydu. Ulu öndərimizin davamlısı Prezidentimiz İlham Əliyevə dərin təşəkkürünü bildirəm ki, bizim 27 illik həsrətimizə son qoydu. Və bizim azad elədiyimiz torpaqlara inşallah qaydarıq və orada da belə nailiyyətlərimizi göstərəcəyik. İnşallah, inşallah Pəhlivan, biz də sevinirik ki, sizin kimi vətənimizin övladları var. Biz sizi ilə fəxr edirik, gələcəkdə uğurlar arzulayırıq. Füzuli rayon 1 saylı tam orta məktəbin çalışqan və qabaqcıl şagirdi Bədrov Pəhlivan. Uğurların bol olsun. Fəxri fərmanla sizi təqdim edirik. Bütün analar, bütün valideynlər övladları üçün çox əziyyət çəkir. Gecə gündüz çalışırıq ki, övladımız boya başa çatsın, vətənin üçün layiqli övlad olsun. Şükür, bizim pəhləvan balamız da həmin nümunəvi şagirdlərdən biridir. Bir ana kimi övladınıza nə arz edərdiniz? Mən bir ana kimi əvvəla qoyduyum, mən Füzuli rayonunun bir salitam orta məktəbində ibtidai sinif müəlliməsi işləyirəm. Bu ilki bu müharibənin
sonu çox belə firavan gəlməyi, torpaqlarımızın azad olunmağı bizi əsas məsələ oydu ki, bizi çox sevindirdi. İnşallah yəqin ki, gedib öz torpaqlarımızda təhsilimizi, məktəb işlərimizi davam etdirərik. Və gələcəkdə mən öz məktəbimizin, bir saniyə tam orta məktəbin kollektivi ilə fəxr edirəm. Bütün müəllimlərə öz təşəkkürümü bildirəm ki, bizim uşaqların üstündə əziyyətləri çoxdur. Belə də ki, mən öz övladlarıma bütün valideynlər kimi yəqin ki, ən xoş günlər arzulayaram. Onlar yəni indiyə qədər çəkdiyimiz əziyyətin bəhrələrini görmək istəyərik. Yəni inşallah gələcəkdə uğurların hamısı görər. Bütün valideynlər kimi biz də onların uğurlarını görərik. Amin. Uğurlar bol olsun. Əziyyətləriniz itməsin. Bütün valideynlərin əziyyəti itməsin. Amin. Övladlarına çəkdiyi əziyyətlər, heç bir valideynin övladına çəkdiyi əziyyət heç vaxt hədər getməsin. Hamının balası xoşbəxt olsun. Hamının balası uğurları bol olsun. Bizimkilər də onun içində. Bizim pəhləvanımız da onun içində. Çox gözəl Abbaslı Səkinə xanım, Ruslan qızı, Şirvan şəhər 10 nömrəli tam orta məktəbin qalası və nömrəli şagirdi. Mən Abbaslı Ayxan Ruslan oğlu. Abbaslı Ayxan Ruslan oğlu, Şirvan şəhəri 10 nömrəli tam orta məktəbin qalası və nömrəli şagirdi. Bir daha sizi təbrik edirəm. Biz bugünkü gündə Şirvan şəhərində sizin qonaqlarınızıq. Demək, nənə, təbrik edirik. Arzu edirik ki, ən yüksəklərə layiq görürsün. Abbaslı Səkinə xanım və Abbaslı Ayxan balamız üçün biz bura qonaq gəlmişik. O gün olsun ki, İnşallah prezident təqaüdçisi olsunlar. Biz yenidən çəkilişlər aparaq inşallah. Mən istəyirəm ki, hər bir evi Allah Taala böyüksüz eləməsin. Allah Taala hər bir evi ağsaqqalsız, ağır təhsil eləməsin. Mən istəyirəm ürək sözü deyəsiniz. Adınız nədir dayanam? Mən Abbasova Zemfira xan Əhməd qızı. Mən bu Səkinə xanımla Ayxanın nənəsiyəm. Mən arzu edirəm ki, bütün uşaqlar sağ salamat, can sağlığı ilə böyüsünlər, zehinli olsunlar. İnşallah, inşallah. Biz də Allah heç bir valideynlərin zəhmətini itirməsin. Eyni ilə də sizlərə təşəkkür edirik ki, çox sağ olun, əziyyət çəkirsiniz. Təbrik edirik, bundan da yüksəklərə layiq görsün. Sağ olun, bundan belə də Allah Taala bunları yüksəklərə, institutlara qismət eləsin inşallah. İnşallah. Səkinə xanım balam, sən burada müəllimlərinə nə deyə bilərsən? Burada müəllimlərimə təşəkkür edirəm ki, mənim üstümdə zəhmət işləri olub. Onlara minnətdarlıq ola bilirəm. Təşəkkürlər. Bəs sən Ayxan? Mən də müəllimlərə deyərəm ki, onlar mənə bilirlər, gətiriblər. Biz də sizə sağ ol deyirik, dərin təşəkkür edirik. Çox sağ ol. Bizə məlumat ver. Fərəzli Aysun Rövşən qızı. Bəli, Fərəzli Aysun Rövşən qızı. Oxuduğun məktəb haqqında nə deyə bilərsiniz? Məktəb Bəhruz Arslanova 16 nömrəli tam orta məktəb 3 sinif şagirdi. Bəli, Şirvan şəhər 16 saylı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Fəxri adına layiq görülüb bizim Aysun balamız. Uğurların bol olsun, atanın, ananın başını daim ucaq eləyəsən. Aysun bala, biz bildiyimiz kimi evdə valideynlərimiz, məktəbdə isə valideynlərimizi əvəz edən müəllimlərimizdir bizim qayğımızda, keşiyimizdə dayanan. Hansı müəllimlərin adını deyə bilərsən, hansı müəllimlər dərsləri xoşlayırsan, sevirsən? Zemfra müəllimə. Zemfra müəllimə sinif rəhbərindir mi? Bəli. Sonra hansıdır? Ziba müəllimə, ingilis dili müəllimə. Bəli, Ziba müəllimə. Həm yaşıdlarından nə arzulayırsan, nə tövsiyə edə bilərsən? Yaşıdlarından. Öz yaşıdların. Sağ ol.
Mənim yaşadılarıma yaxşı oxumağa hazırlayıram. Mənim kimi qabaqcıl olmağı Bəli, hazırlayıram. Sizin kimi qabaqcıl olub, müəllimlərinin, valideynlərinin başını uca tutsunlar. Şirvan şəhər 16 saylı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Fərəzli Aysu. Sizi təbrik edirik. Bundan da böyük adlara layiq görüləsiniz. Salam. Mənim adım Elcan Heydərli Eldar oğludur. Bəli, Heydərli Elcan Eldar oğlu. Zəhmət olmasa məktəbiniz haqqında məlumat verəsiniz. Mən 18-ci sinifdə oxuyuram. Ay, 18-ci. Elcan, məktəb haqqında nə deyə bilərsiniz? Mən 4-cü sinifdə oxuyuram. 18 nömrəli məktəbdə təhsil alıram. Mən 4-cü sinifdə oxuyuram. Elcan. Mən 18 nömrəli məktəbdə oxuyuram. 4-cü sinif alış... Elcan, məktəbimiz haqqında nə deyə bilərsiniz? Mən 18-ci nömrəli məktəbdə oxuyuram. Mənim məktəbimdə çox yaxşı müəllimlər var. İbtidai sinif müəlliminiz kimdir? Alışova Sevil. Başqa hansı müəllimlər sizə dərs keçir? İnformatika müəllimimiz Jalə, texnologiya və rəsm müəllimimiz Xəyalə, Rus dili müəllimimiz... Bəli, Erdan, müəllimləriniz haqqında məlumat verdiniz. Bəs məktəbinizin direktoru? Məktəbimizin direktoru İsmail müəllimdir. İsmail müəllim məktəbinizin direktorudur. Arzun nədir Elcan? Nə olmaq istəyirsən böyüyəndə? Mən böyüyəndə həkim olmaq istəyirəm. Lap yaxşı, sən həkim olacaqsan. İnşallah ən gözəl həkimlərdən biri olasan. Bütün xəstələrə şəfa verəsən inşallah. Gələcəkdə yüksək balla ali məktəbə daxil olasan. Elcan, bildiyimiz kimi evdə valideynlərimiz bizim üçün çox əziyyət çəkir. Bizi boya başa çatdırıb. Həyatda layiqli yer tutmaq üçün. Müəllimlərimiz isə valideynlərimizdən sonra bizim ikinci anamız valideynlərimizdir. Düzdürmü? Siz valideynləriniz haqqında bizə məlumat verin. Ata, ana. Mənim anamın adı Züleyxadır. Atamın adı isə bayaqları dediyim kimi Eldardır. Qardaşım və bir bacım var. Bacımın adı Aygül, qardaşımın adı isə Elvindir. Onlar səndən kiçikdir mi? Ha, yox. Kəs. Elcan, ailən haqqında nə deyə bilərsən? Mənim atam sokarda işləyir. Anam isə evdar qadındır. Bacın, qardaşım və səndən Bacın, qardaşım məni dərslərimdə kömək edirlər. Mənim bacım dərzilişdə, qardaşım isə neftçilişdə işləyir. Lap yaxşı. Hər birinə biz də öz adımızdan uğurlar arzulayırıq. Şirvan şəhər 18 saylı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Heydəri Elcan Eldaroğlu. Biz sizinlə fəxr edirik, sizi təbrik edirik. Uğurlarınız, nailiyyətləriniz böyük olsun. Züleyha xanım, hər bir valideyn kimi siz də övladlarınızın böyüməyində çox əziyyətlər çəkirsiniz. Övladınıza bugün nə arz edərdiniz? Övladıma arzu edərdim ki, necə deyim, fəxirli bir evlad olsun, üstə girsin, ax xalatda görmək istəyərdim onu. Qəşəyə nə deyimsə? Gündə çağdaş təhsil komandası olaraq, demək bu çağdaş təhsil jurnalının əməkdaşları olaraq sizin ünvanınızdayıq. Çox gözəl. Və biz yolçu ev elçilərlə bağlı Polad Tuğay kəndində, Sabirabad rayonunun Polad Tuğay kəndində 2 il bundan qabaq, 3 il bundan qabaq bizim əməkdaşlarımız olmuşdular.
Ve onda Yolçev Eser balamız, biz şagirdiydi, məktəb şagirdiydi. Və biz onun adını qəzetimizin belə kursu bıraxılışı jurnalında vermişdik. Və bu jurnalda Respublikamızın qabaqcıl şagirdləri, əlaçılar, şeir deyənlər, idmançılar, rəsim çəkənlər verilmişdi. Və hətta sizin də övladınız verilmişdi. Və biz də indi gəlmişik ki, sizin övladınızla maraqlanaq, övladınızın adına bizim qəzetimiz tərəfindən fəxrəman təqdim edəyək. Və biz gəldik ki, o ali məktəbə qəbul olub, çox şad olduq. Həyatda hər bir atanın, ananın ən böyük arzusu övladının və övladlarının xoş günlərini görməkdir. Bir daha təbrik edirəm. İndi biz övladı tanıyırıq. İstəyərik ki, o övladı böyüdən ata, ana ilə tanış olar. Ona görə istəyirəm ki, birinci atasından başlayaq. Sizin adınız müəllim? Mənim adım Hüseyindir. Yolçev Hüseyin. Savravat rayon Polatova kənd sakinisiniz. Bizim Yolçev Esəvər balamızın atasısınız. Esəvər hansı universitetdə qəbul olubdur? Esəvər Kooperasiya Universitetində ingilis dili tərcüməsi. Çox gözəl. Kooperasiya Universitetində ingilis dili tərcüməsi. İnşallah uğurlar bol olsun. O gün olsun ki, fərqlənməklə bitirsin. Və inşallah öz ixtisası üzrə Azərbaycanda layiqli bir peşədə, layiqli inşallah vəzifədə çalışsın. Mən siz anasısınız da, eləmə. Çox gözəl. Esəvər babamızı böyüdən də, böyüdüb başa çatdıran da, tərbiyə edən də və hətta onun təhsili ilə ən çox məşğul olan sizsiniz. Bilirik ki, siz ali təhsili müəlliməsiniz. Hansı fənn tədrisiniz? İstəyirəm ki, özünüz haqqında danışasınız. İngilis dili müəlliməsiyəm. Sabravat rayonu Polatova kənd məktəbində işləyirəm. Çox gözəl. Demək, Sabravat rayonu Polatova kənd məktəbinin müəlliməsi. Siz ad familiyanız nəyin müəllimə? Hasılova Arzu. Arzu müəllimə, çox gözəl. Bu ingilis dilindən bağlı sizdə, sizin sənətinizdə, siz ingilis dili müəllim olduğunuz üçün o da o peşəyə sahib olmaq istəyirdi, yoxsa necədir? Əvvəldən uşaqlıqdan marağı var idi. Bəli. Hiss olunurdu. Sonda da ki, ixtisas seçimi bir yerdə etdik. Çox gözəl. İndi hal-hazırda neçə kurs oxuyur? İkinci kurs oxuyur. Dərslərin necə gedir? Yaxşıdır. İnşallah diplomu alandan sonra hansı inşallah sahədə çalışmaq istəyir? Tərcüməçi kimi işləmək. Çox gözəl. Mən istəyirəm ki, Səbənin məktəbdə oxuduğu müddətdə uğur və nailiyyətlərindən danışasınız. Çünki həm siz onun anası olmuşsunuz, həm də ki anasısınız, həm də ki müəlliməsi olmuşsunuz. Mən istəyirəm ki, onun məktəbdə oxuduğu müddətdəki fəaliyyətindən, dərsə necə həvəsi var idi ondan danışasınız, uğur və nailiyyətlərindən danışasınız. Ümumiyyətlə, əvvəldən çalışqan uşaq olub, həm də ki, ictimai işlərdə fəal iştirak edirdi. Məktəb sinif yoldaşlarına, müəllimlərinə, həmişə, məsələn, öz kənd sakinlərinə hürmətlə yanaşır, ailəsi, bildə atasına həmişə hürmətlə yanaşır. Əvvəldən çalışqan uşaqdır, inşallah da hamı evladını xeyri görsün. İnşallah. Mən istəyirəm ki, bu qəzetimiz və jurnalımız tərəfindən olan fəxrəmanı bu ata-anaya düşür. İstəyir diplom olsun, istəyir nədir olur, bu ata-anaya verilməlidir. Bir daha təbrik edirəm. Sabahlar oturan Polatova ikən tam orta məktəbinin qabasıl önümləri şagirdi olanda biz də hazırlamışdı. Yolçuev Elsələr Hüseynoğlu bizim redaksiyamız tərəfindən fəxrəmanı təltif olmaq. Bir daha sizə təbrik edirik, təqdim edirik. Arzu edirik ki, ondan da yüksək ədərə layiq. Hər bir atanın, ananın ən böyük arzusunun, evladının belə gözəl xoş günlərini görmək. İnşallah. Və bütün xalqımıza, belə Azərbaycan xalqına mən də arzu edirəm ki, elə var belə gəlsinlər çəkilişlərdə inşallah onların da evlatlarına belə diplomlar təqdim olunur. Çox gözəl. Biz sizə təbrik edirik. Uğurlar bol olsun. O gün olsun ki, müəlliməsiniz. Özünüz də əməkdar müəllim olasınız, tərəqqini qala alasınız, dövlət cənab prezidentimiz tərəfindən şərəf ordeni alasınız. Neçə il müəllimə işləyirsiniz müəllimə? 20 ildir müəlliməsiniz. Ancaq Polatova məktəbində elə mi? Çox gözəl. İnşallah işlərinizdə, gələcəkdə övladlarınızın xoş xəbərlərini işləsiniz. Həmişə uğurları bol olsun. Elsələrdə başqa-başqa övladınız var mı sizin? Neçə övladınız var? Bir oğlumuz, iki oğlumuz. Bir Elsələ, bir də onun böyük qardaşı Həmid müəllimdir. Azərbaycan Pedagoji Dövlət Universitetinin dil ədəbiyyat müəllimidir. Çox gözəl. Uğurlar bol olsun. Fəaliyyətləri bol olsun. Ona da işləyənlər olar. Allah sizə. Təşəkkürlər, təbrik edirik. Sağ olun. Mən Məmmədova Fidan, Elman qızı. Bəli. Səhəmə Durayan Palatova kəndə yaşayıram. Mayıs Maylavada tam orta məktəbdə təhsil alıram. Bəli. Sabravad rayon, Polatova kənd, orta məktəbinin qabaqcıl və nümunəvi şagirdlərindən birisiniz. Bəli. Müəllimlərin haqqında nə deyə bilərsən? Müəllimlərim direktorumuz Fərzov Nizami. İbtidai sinif müəllim, həkim müəllim olub.
Həm yaşlılarına nə demək istəyirsən? Çəkilişimiz vasitəsilə fidan. Həm yaşlılarım, sinif yoldaşlarım var. Bəli. Onlarla yaxın münasibətdə oluram. Aha. Dostlarım da onlar. Aha. Özündən zəif oxuyan şagirdlərimiz var da, yəqin ki, sinifdə, əhatəndə. Onlara nə tövsiyələr edərsən? Onlara çox çalışmalarını, qabaqlarına məqsəd qoymalarını istəyərdim. Arzun nədir Fidan? Gələcəkdə nə olmaq istəyirsən? Gələcəkdə vəkil olmaq istəyirəm. Bəli, vəkil olub bizim elə bil ki, insanların hüquqlarını qoruyarsan inşallah. Bəli, bunun üçün də çox çalışmaq. Çox çalışmaq lazımdır, bəli. Yüksək balla Dövlət Universitetinin hüquq fakültəsinə daxil olarsan. Biz də sizinlə fəxr edərik. Fidan. Hamımızın bildiyimiz kimi 27 il bundan öncə erməni işğalçıları bizim torpaqlarımızı işğal etmişdilər. Bizim orada minlərlə şəhidlərimiz var idi. Bugün şükürlər olsun ki, Cənab Prezidentimiz İlham Əliyevin göstərişi ilə, səyi ilə, əskərlərimizin dayağı ilə biz torpaqlarımızı azad etdik. Bütün Azərbaycan əhalisi kimi, vətəndaşlar kimi siz də bu xəbərə sevindiniz. Siz öz sevincinizi bizlərlə bölüşün. Nə hisslər keçirdiniz? Xəbər alanda çox sevindim. Çox illərdir biz bu xəbəri gözləyirdik. Təbii ki, torpaqlarımızın ermənilərin işğal altında olması biz için... İllərdir, 27 ildir daha doğrusu, ermənilərin işğal altında olan torpaqlarımızın alınmağına hər kəs kimi Mən də sevindiyim bir Azərbaycan vətəndaşı olaraq. Bunun üçün Cənab Prezident İlham Əliyevə minnətdarlığımı bildirirəm. Müstəqil ölkənin müstəqil vətəndaşı etdi. Biz torpaqların azad olmağına görə çox sevinirik. Biz də sevindik. Fəxr edirik ki, sizin kimi övladlarımız torpaqlarımız uğrunda gedən döyüşlərdə hələk olan şəhidlərimizə yas saxlayır. Torpaqlarımızın azad olunması üçün sevinirlər. Təşəkkür edirik. Sabirabad rayon Polad Tuğay kənd orta məktəbinin qabaqcıl və çalışqan şagirdi Fidan Elman qızı Məmmədova bizim fəxri diplomla təltif olundu. Uğurların bol olsun. Bütün uğurlarını inşallah biz də gələk təhsil yenilikləri jurnalının əməkdaşı olaraq işıqlandıraq. Elman müəllim. Bütün valideynlər kimi siz də övladlarınızın bugünkü günündə dayaqsız. Onlara ürək sözlərinizi zəhmət olmasa bildirərsiz. Mən də bir valideyn kimi istəyirəm ki, bizim də övladlarımız bir zəhmət təhsilə yiyələnsin. Sizlər kimi bir Azərbaycan xalqın bir ağırlı təmsil etsinlər. Allah da bütün övladlarımıza, bütün Bəli, vətəninə, xalqına xeyirli övlad olsun. Biz də sizə minnətdarıq. Biz də sizə bir valideyn kimi minnətdarıq ki, bugün bu cür uşaqlar böyüdüb, vətən üçün yetişdirirsiniz. Təşəkkür edirik. Salam, biz çağdaş təhsilinin işçiləriyik. Bir daha özünü təqdim edərdin, zəhmət olmasa? Nifdiyev Seydağa Ülfət oğlu 4 aprel 2007-ci ildən danışır. Çox gözəl. Nifdiyev Seydağa Ülfət oğlu Sabirabad rayonu Polad Tuğay kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik, uğurların bol olsun, alətlərin bol olsun. Bəli, biz çağdaş təhsil komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Məktəbinizdə qabaqcıl şagirdlərin adlarını götürmüşdük. Onlardan da biri sən idin. İnşallah bundan da yüksək adlara layiq görüləsən. Biz çağdaş təhsil komandası olaraq bugünkü gündə burada olmağımızın səbəbi ondan ibarətdir ki, sənin uğur və nailiyyətlərin haqqında geniş şəkildə veriliş hazırlayıb bunu çağdaş təhsil YouTube kanalımızda o cümlədən təhsilyenlikləri.az saytında inşallah işıqlandıracaq. Və o cümlədən sənə vətənpərvərlik haqqında söhbət aparacaq. Seydağa balamız, inşallah gələcəkdə hansı sənətin peşəni sahib olmaq istəyirsən? Mən polis. İnşallah, biz arzu edirik ki, gələcəkdə ən yüksək bal toplayasan, polis akademiyasına qəbul olasan və inşallah Azərbaycan qanunlarını hər yerdə qoruyasan, inşallah.
Bak bildiğin kimi bizim Erməni işğalatından torpaqlarımız azad olundu. Torpaqlarımızın azad olunmaq xəbərini eşidəndə hansı hisslər keçirdin? Çox sevinmişdim. Sevinmişdim mən, çox gözəl. İnşallah gələn çəkilişlərimizi, bax bizim azad olunan torpaqlarımızı istəyərdin hansını da aparaq? Şuşada. İnşallah. Mənim adım Müsaad Kəlbəcərlidir. İnşallah sənlə bərabər, sənin kimi şagirdlərlə bərabər gələn çəkilişlərimizi Şuşada, Laçında, Ağdamımızda, Füzulümüzdə, Cəbrailimizdə, Zəngilamızdə, Xankəndidə, Xozalımızda apararaq inşallah. Bugünkü gündə ora alınıbdır, düzdür. İnşallah minalardan təmizlənmədir, bərpa təmir işləri gedir və inşallah sizlərlə orada yeni inşallah Qarabağımızda inşallah sizlərlə çəkiliş apararaq. Bunların səbəbkarı kimlərdir? Bax, bu bizim torpaqlarımızın azad olmağında səbəbkar kimləri bilirsən? İlham Əliyev. Birinci bəli, cənab prezidentimiz İlham Əliyevdir. Onun siyasət nəticəsində və o cümlədən əskərlərimizin igidliyi və şəhidlərimizin qanı nəticəsində olubdur. Buradan bizim çəkilişimiz vasitəsilə şəhidlərimizin anasına, onların valideynlərinə sözündədir, nə deyə bilərsən? Allah rəhmət eləsin, inşallah Allah onları cənnətə bəxş etsin. Bəli, onlar həqiqətən də cənnətdə idilər və onların qarşısında biz hər zaman başımızı əyirik. Biz sizin məktəbimizdə olduğunuz müddətdə bütün müəllim kollektivinə sizə necə yüksək səviyyədə təhsilini tədris etməklərini müşahidə olduq. Ona görə də müəllimlərinizə öz adımızdan sağ ol deyirik, dərin təşəkkürümüzü bildiririk. Amma müəllimlərinizlə bərabər sizin qabaqcıl böyüməyinizdə, vətəndaş kimi, vətənpərvər kimi böyüməyinizdə ən çox səbəbkar olan sənin valideynlərindir. Və valideynlərinə nə deyə bilərsən bizim çəkiliş vasitəsilə? Allah onlardan razı olsun ki, mənim bu boy başa çatdırıblar. Bəli, valideynlərin səni vətəndaş kimi böyüməyəndə, vətənpərvər övlad kimi, igid kimi böyüməyəndə ən çox səbəbkar olan birinci şəxslərdən biridir. Atanın adı nədir? Niftiyev Ülfət. Ülfət, hansı sahədə çalışır? Kənd təsərrüfatı. Qarabağ əlində. Qarabağ əlində, kənd təsərrüfatı məşğul, düzdürmü? Çox gözəl. Ananın adı nədir? Niftiyevə Günel. Günel xanım, Evdar xanımdır. Bəli. Çox gözəl. Neçə qardaş varsınız? Təkə. Evin təkə övladısın. İnşallah, inşallah sən də onların başını hər zaman uzun edərsən. Gələn çəkilişlərimizdə inşallah sənin daha da çox uğurların olar və gələn inşallah sən prezident təqaüdçisi olarsan, biz gələrik yenidən səndən bağlı çəkilişlərə fəraq. Demək, Səvrəvət Rəhim Polad Tuğay kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagidi Niftiyev Seydağa Üfət oğlu bizim redaksiyamız tərəfindən fəxrlə ona təltif olunur. Bir daha təbrik edirik. Bizim redaksiyamız tərəfindən sən həvəsləndirmə məqsədində onlayn dərslərində yaxşı iştirak elədiyinə görə, məktəbdə nümunəvi şagird olduğuna görə fəxrlə təltif olunursan. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, bundan da yüksəldər Allah'a görəsən. İnşallah, bax, bizim bu işimizin nəticəsində, sən işimiz, bu çəkilişimiz vasitəsilə valideynlərinə və müəllimlərinə nə söz verirsən? Gələcəkdə necə vətəndaş, necə şagird, necə tələb olmağa söz verirsən? Mənə bir şagird olacağım, söz verirəm. Və onların əziyyətini yerə vurmadan söz verirsən mi? Bəli. Və inşallah onların başına, valideynlərinin həmişə başını uzaq etməyə söz verirsən mi? Bəli. Mən arzu edirəm ki, təkcə valideynlərinin başını deyil, o cümlədən vətənimizin başını hər zaman uzaq edəsən. Uğurların bol olsun. Müəllimlərindən inşallah kimlərin adlarını deyə bilərsən, ən çox sevdiyin müəllimlərin? Tutu müəllim, Elyar müəllim, Ülkər müəllim. Onlara da biz o da öz adımızdan sağ ol deyirik, dərin təşəkkürümüzü deyirik. Hər bir atanın ən böyük arzusu övladını və övladlarının xoş günlərini görməkdir. Və biz Çağdaş Təhsil komandası olaraq bir müddət əvvəl sizin qonağınız olmuşduq. Sizə öz dərin təşəkkürümüzü sağ ol deyirik. Və sizin övladınıza qiymət verdiyiniz üçün onu biz qəzetimizin xüsusi buraxışı olan jurnalda vermişdik. Mən də gəlmişik gözəl çəkiliş yaparaq inşallah. Allah. Mən istəyirəm ki, bu çəkilişimiz vasitəsilə siz öz və sözlərini deyəsiniz. Adınız nədir? Niftiyev Ülfət. Bizim igid balamıza, gələcəyimizin əsgərinə nə arzulursunuz? Allah bütün balaların, balalara xoşbəxt eləsin. Allah bütün evladlara can sağlığı, uğurlu yol nəsib eləsin. Amin. Bəli, mən öz evladıma nə arzu edirəmsə, bütün evladlara da onu arzu edirəm. Çox sağ olun. Bəli, nümunəvi hələli şagirddir. Allah savadın, elmin daha da güclü eləsin. İnşallah sizlərin sahəsində bütün müəllimlərinə təşəkkür edirəm. Bəli, müəllimləri necə deyərlər? Müəllimlər Tutu müəllimə var, Elyar müəllimə var, Ülkər müəllimə var, Rüyə müəllimə var. Allah onların da canı sağ eləsin. Çox gözəl müəllimələrdir. Mən də evladıma deyirəm, bala, inşallah bu yolda sən yaxşı oxu. İnşallah bir valideyn kimi öhdəmə nə düşürsə inşallah onu edəcəm. İnşallah. Bəli, vətənpərvər ol, vətəni sev. İnşallah hansı yolu seçərsənsə, bəli o yolla da gedərsən, inşallah xalqıva, elvə, oqva xidmət edərsən inşallah. Uğurlar bol olsun, nailiyyətləri bol olsun. Həmişə sizin başınız düz eləsin, bizim də başımız düz eləsin. Təşəkkür, təbrik edirik. Allah razı olsun. Sağ olun.